Əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar verilişi bəyənin, paylaşın, kanala da abunə olmağı unutmayın. Görək, Aqil Abbas niyə deputatlardan üzr istəyir? Bu söz mənə şapalaq kimi dəydi. Aqil Abbas'a görək, hansı söz şapalaq kimi dəyir? Dəyərli tamaşaçılar, əsas mövzunun qayəsi qazi qardaşımızın şikayətidir. O şikayəti dinləyəcək. İlk bəzi xəbərlər var, onları diqqətinizə çatdıram. Aqil Abbas görək hansı şapalaqdan danışır, ona hansı şapalaq deyib. Milli Məclisin deputatı Aqil Abbas səhhətində yaranan problemlərdən müalicəsindən danışıb. APA xəbər verir ki, bugün keçirilən iclasda xəstəliyi ilə bağlı məsələnin heç kimə demədiyini bildirib. Səhhətimlə əlaqədar vətəndən uzaqda olanda məni axtardınız, tapdınız, danladınız ki, kömək etmək, yardım etmək məsələsini niyə deməmişsiniz? Ailəmdən başqa heç kimə deməmişəm, bunu sizə bildirəndə siz də dediniz ki, Milli Məclis sənin ailən deyilmi? Bu, mənə bir şapalaq kimi deyildi. Haqlısınız, Milli Məclis ailəmizdir. Buna görə sizə bütün deputat dostlarıma təşəkkür edirəm. Bir də üzr borcum var. O gün 18 ildə ilk dəfə qanunu pozub ayaq üstə danışdım. Buna görə sizdən və deputat həmkarlarımdan bu hərəkətə görə üzr istəyirəm. Spiker Sahibə Qafarova isə cavab olaraq Milli Məclisi həmişə ailə kimi gördüyünü bildirib. Ayaq üstə danışmağınıza görə üzr istəməyin. İndiyəcək çoxları burada ayaq üstə danışıb deyə Spiker Sahibə Qafarova deyib. Hörmətli deputat Aqil Abbas, Allah ağzınızdan eşitsin ki, necə siz Milli Məclisi ailəniz hesab edirsiniz, qoy Azərbaycan xalqı da Milli Məclisi öz ailəsi hesab etsin. İnsanlara Milli Məclisi sevdirməyinizin yolu qanunların işləməsini tələb etməyinizdən gedir. Görünən o ki, Azərbaycan qanunlarının yarıdan çoxu işləmir, yarıdan çoxu çolaq olub. Çox hörmətli deputat Aqil Abbas, Allah sizə də şəfa versin. Eşitmişəm, bilmişəm xəstələnməyinizi, hər halda Allah şəfanızı versin. Allah Milli Məclisə də şəfa versin ki, onlar da sağalsınlar, qanunları sağalsınlar, Azərbaycan qanunları ilə bağlı.